Prosím. Biraz narahat edin sənə görə. Çox nağ yerim. Mən yaxşı. Bayaq gördüm, yaxşı idiniz. Başa düşmədim. Deyirəm, bayaq gördüm o təzə gələn həkimdən. Əl-ələ yaxşı görünürdünüz. Mənə elə gəlir ki, bunun heç kəsə aidiyyəti yoxdur. Əlbəttə, biz boşalmışıq da başqa-başqa adamlarıq. Bütün gün Firayla danışıb gülürsən. Elə bir sən görmə. Sevda, o başqa, bu başqa. Oğlanın sənə olan münasibəti başqadır. Bu həkim, həkimin həkimi olan münasibət deyil. Onun səndən xoşu gəlir. Hə. Rafı məndən xoşu gəlir. Mənim də ondan. Ayaz bala sənsən? Axşama xeyir mənim. Axşama xeyir bala, axşama xeyir. Baxam sənə əmin. Sən mənim gözümə yaxşı dəymirsən, ha? Nə olub sənə? Anasının evdə təksən ki, bəs Rəna gəlməyib evə. Sağ gəlib çıxmasın elə. O, bu evə gələn günə daş düşəydi görüm, elə daş. Nədir, gəlib çıxmayıb evə? Klinikada bayaq gördüyü onu. Bizdən inciliydi, fikirləşdim, yəqin bizdən gedmək istəməyib evə. Özü tək gəlib də bizdən qabaq. Ana ilə dalaşıblar, qırıblar yenə sərbirdilər. Ona görə yəqin kamransız tək gəlmək istəməyib.
Bir zəng elə də, zəng elə kəmrana gör, haradadırlar, neyini? Lazım da öyleyim. Zəng eləyəndə nə olacaq? Sənin o arvad ağzı qardaşın nə vaxt bizim tərəfimizi saxlayır ki? Həmişə elə arvadını qoruyur da. Hansı cəhənnəmdə olsa gəlib çıxar elə. Amma Ayaz, telefonum yoxdur ya üstündə. Nə zəng elə mənə? Necə yəni? Yoxdur, yoxdur telefonum. Bilmirəm, haradadır. Paket cibində də ayırsın. Yox, yox, cibində yoxdur. Necə, yox. Zəng çatır çağırır. Yoxdur? Yoxdur, yoxdur, yoxdur. Axtardığında yoxdur. Quş baş doyumuşsuz ki məndə. Allah bilə qalıb işdə telefonum. Yaxşı, dayan görüm mən. Hansı cəhənnəm olsun. Telefonum yanımdan çıxdı, qaldı işdə. Yaxşı, dayan, mən zəng eləm kəmələm. Zəng çatmır yenə, söndürür yəqin telefonu. Gördünüz? Yenə əziz xələf arvatından bir yerdədir də. Telefonu da söndürüb ki, heç kim onları narahat eləməsin. Cəhənnəm olsunlar, ey. Keçin, keçin əllərinizi yun. Oturun mətbəxtə, yeməyi qoymuşam stonsuna, hər şey hazır. Oturun, çörəyinizi yiyin, bala. Onsuz da hansı cəhənnəmdə olsalar, yenə bura gələcəklər. Ana, bugün Rəananı otağa çağırıb, biraz damladım, nə bilim, başına ağlı qoydum. Amma deyəsən, nəsə sözlərimə fikir vermədi, elə çıxdı, getdi. Narahatam, birəm birdən heç Kamranla da olmaz, harası çıxıb gedər. Harada deyə onda o yüz, çıxsın, getsin. Qurban olum sənə, haradaydı məndə o bəxt? Gəldi. Axşamız xeyir. Axşam xeyir. Axşam xeyir. Rəhan hanım. Sevdiyən insanlar isə 35%, qalan insanlar isə neytral belə deyək qalıblar və heç bir fikir bildirməyiblər bununla bağlı. Nə hə, nə də yox deyən. Və bir də o stresi atmaq demişkən, bunun başqa bir növü də var deyirlər. İndi burada görəcəksiniz, bizim studiyamızda nə var? Sonu xanım indi sizə göstərəcək. Yox, mən göstərməyəcəm. Sadəcə vanna, belə deyək, isti suda vanna qəbul eləmək də əsəbləri yaxşıca sakitləşdirə bilir. Yeri gəlmişkən, bu arada biz bir könüllü dəvət eləyək. Yəqin ki, əməkdaşlarımız ya da kimsə bizi kömək eləyəcək. Əsəbi olduğunuz anda mütləq Ay! Ay, Elnur!
Ema! Ne oldu? Ne oldu? Ne kışkırdın sen? Cidden bile kışkırdım. Ah, affet. Ne oldu sen ha? Hey kız. Ne oldu sen? Özüme gel, özüme gel. Hak şimdi kızım. Ne oldu sen? Bak göz. Ne oldu, ne oldu? Ne oldu? Bir de görün, ne oldu? Bana bak hey bu. Ne oldu? Ayılır. Az kalamaya delirildiydi bu. Ay, Ferde. Ne istiyorsun bu kıza? Neyse sen öylemsen bunu ha? Ha? Yok ne? Yine mi sen bu? Bu eli, bu eli. Hiçbir şey öylememişim. Ha. Duruşan burada ben ne yapayım? Ne olur Fakiz, ne olur? Ennur. Ha? Yalan danışır az kalan her terliliyecekti. Bu kız terlidi. Narahat olma da narahat olma. Narahat olma. Bak ben seni tanımıyorum ama diyorsan yavaş yavaş seni tanımaya başlayacağım. Ennur. Sen başa hava gelip necə yani? Beni delilim istiyorum. Ya burada televizora bakın. Mince sen karnını tutup kışkıran sen değilsin. Ha, görsen. Ama ben onu yakışı tanıyorum. E, gördün bala. Bak beni de böyle şer atır her defa üstüme. Siz ikiniz de birleşip ne plan kurursunuz? Oh. Deli olur. Afiyet, afiyet. Ne de senin be? Ha? Hep özüme al, özüme al, özüme al. El al, el al. Aç. Sen belki sabah Molla'ya zaten afarak bunu ha? Sen bilirsen de böyle şeyler, belki sen afarasan. Ha, Molla'ya ha? Neyse. Hadi ha. Hadi ha. Ne Molla'ya ayılma, be Molla! Ay bala, Rus Molla'sı var ya, yakışır cana bala. Ya, Rus Molla'sı var. Aferin, aferin. Kamran, senden söz soruştum. Reyhan hanım. Səhərdə zəng edirəm, telefonuna zəng çatır, amma götürmür. Sən də yığıram, bayaqdan götürmürsən. Bu telefon nə üçün deyə mən başa düşə bilmirəm. Oyun oynamaq üçün. Nərminənin telefonu işdə qalıb. Bu Ayaz da bayaqdan zəng yığır, biz də normalda fikirləşirik. Görürük ki, telefonuma zəng çatmır. Fikirləşirik, yəqin bir yerdəsiniz, istirahat edirsiniz də, söndürmüşsünüz telefonu. Bütün gün Reyhananı yığmışam. Telefonda da zarətka az idi, işlərim çox idi. Telefonum sönüb də ona görə. Hani bu Reyhanayı? Hara gedib bəs bu qız? Nəsə olub ki, evə gəlməyib Reyhanla? Nəsə demişsiniz ona? Biz sənin arvadına nə deyə bilərik? Birini deyirik, beşini qaytarır bizə. Başa düşmədim, mən. Biz nə edirik ki, bəyəm sənin arvadına? Nə deyirik ki, sən Reyhanaba? Yaxşı, sən vurmadın, mən yıxmadım. Bəs bu qız hanı? Nəsə olub da, bu səhər tezdən evdən çıxır, gedir, əziyyət çəkir, yorğun gəlir. Əsəbi çıxıb evdən bəlkə, deyirəm, nəsə dalaşmışsınız, nə olub da? Kamran! Dinmirəm, dinmirəm, sən də alapağın çarpmısan, ha? Sənin o gülmə şəkər arvadına kim nə deyir ki bu evdə, hə? Arvadın səhər yuxudan duran kimi aləmi qatır bir-birinə, hər ya ağzından çanı deyir, biabır olmuş xeyir, qonşuların içində çıxa bilmirəm. Sən qonşu... Canı çıxsın bu evdəkilərə hörmət eləsin də. Sən qonşuların yanında çoxdan biabır olmuşsan, e? Yadından çıxıb sevda necə sürüyürdün burada, hə? İndi yadıva düşüb sənin qonşular, indi abırhə eləməyə başlamışsan. Ha, siz bilirsiniz, o hara gedib. Mənə əsəbləşdirməyin. Kamran, özündə biraz ağıllı ol, səsinin tonunu da aşağı sal, ananla danışsan. Bilmirəm nə olub, hardadır Reyhana, onu bilirəm ki. Bu iş burada belə qalmayacaq, mən o Reyhananı tapacam. Hər şeydə soruşacaq. Necə qalacaq, nə edəcəksən ki? Nə edəcəksən ki? Gedib əlimə bir silah götürüb gətirib vurasan bizə, hə? Vurasan anamı, bacımı, hə? Nə deyirsən? Olmazsa sən bu mövzuda mənlə mübahisə eləmədə, hə? Mən bilirəm axı işdə onun başında nə oyun açırsınız, necə əziyyət verirsiniz qıza. Elə Sevda düz deyir də, hə? Necə Sevdanın adını mənim evimdə çəkmə dedim sənə, çəkmə! Bax elə sən belə eləyirsən deyə bu kişi bədbəxt olub burada. İşçi də təkdir, işçi də mən qarışıq. Bütün gün dırdır eləyirsən, bəsdir də, mənim ailəmi dağıtmağa qoymayacağım sənə. Allah bilir indi o ifritə kimin evində harada sülənir. Boyunu yerə soxum onun elə. Heç sağ gəlib çıxmasın görün bu evə. Nəni? Qollarımı aç, ayaqlarımı yedim. Aç da. Aç belə. Qolumu aç. Hardadır? Gör burada. Göstər, gedirəm də. Keç, burada.
Bəli, Şəməli. Bəli, bəli, hər şey qaydasındadır. Gözündən kənara qoyma onu, ehtiyatlı ol. Bəli, içəridə sakit əyləşin. Narahat olmayın, hər şey qaydasındadır. Oldu. Sən məni yaman qorxutdun, ha? Niyə? Nə bilim, belə. Elə hərəkət elədin ki, ürəyim, göbəyim qopdu ki, bunun vəziyyəti deyəsən yaxşı deyil, ax. Nə məsələdir? Ayana düzünü bilmək istəyirsənsə, mən yaxşıyam, heç bir problem yoxdur. Mən özüm elə eləyirdim ki, afət məndən qorusun. İndi deməli, sən teatr çıxarırdın. Hə də. Buy. Hal olsun. Əgər doğrudan teatr çıxardınsa, hal olsun. Ağlısın. Az. Elə hili eləmək lazımdır, onun başını böyüdə rədd olsun, geçsin. Amma. Amma bu köpək qızı yaman şeydir, ha. Onu asan bu evdən çıxartmaq heç mümkün deyil, çünki... Mən nə qədər cağdı bit elədim. Elə bil daşa divar eləyirsən, heç təsir eləmiş. Hə, mənə bax, sən əlindən nə gəlir elə? Mən Elnura deyəcəm ki, özündən uydurur, onsuz da fırıldağın biridir. Hə, mən sənin dalında durmuşam, nə bilirsən elə? Yaxşı? Yaxşı. Hə. Görək bunu bu evdə nə tərrədd eləyirik. Nəsi? Az. Hələ yapışıb ki, qoy bir oğlum olsun, hamız atacam bayra. Ay, sormaz hala, bu hardan bilir ki, bunun oğlu olacaq? Az, Uziyyə gedib də, gedib orada həkim ona Uziyyə də deyib ki, oğlun olacaq. Bu da mühkəm-mühkəm fəxr eləyir. Oğlu olacaq. Onun üzünə daşıyamazsın. Nəsə giyirin, yatım gözüm yoxu deşir. Sən də oturma burada. Dur, get yat. Yaxşı şeylər fikirləş. Gedim. Yaxşı. Gecə xeyirə qalsın. Gecə xeyirə qalsın. Dur, yeri yat. Dur.
Xanım. Ay xanım. Xanım. Ay xanım. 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 Alo. Biz Axbaşıma iş gəlib adam vurmuş. Bilmirəm, bilmirəm. Qabağıma çıxdı. Bizdən çıxdı qabağıma. Bilmirəm yeni. Mən köməyinə ehtiyacım var. Yaxşı, düzdür, sən eləyək. Sizə görə narahatam. Həm də mən burada təzəyəm. Dedim, bir gün növbəçi qalmaqla heç nə olmaz. Klinika ilə daha yaxından tanış ola bilərəm. Hə. Lap yaxşı. Tanış ola bildiniz. Düzünü desəm, yox. Çünki bütün fikrim sizdə qalıb. Narahat idim. Mən yaxşıyam. Yəqin sabahdan evə yazılaram. Mənə görə qəti narahat olmayın. Seyda xan, deyirəm bəlkə daha sizlə, bizlə danışmayaq. Uşaqlıqdan heç sevməmişəm rəsmi müraciətləri. Əslində, heç mən də sevmirəm. Yaxşı, siz deyən kimin də. Sən deyən kim olsun. Sevda, səhər bir söz işlətdim. Əslində, bütün günü bu barədə fikirləşmişəm. Hansı sözü deyirsiniz? Axı danışdıq sizsiz. Öyrəşə bilmirəm. Eyb yox. Bugün həyat yoldaşımızla rastlaşdım. Keçmiş həyat yoldaşım. Nə deyirdi ki? Nə bilim, özünü çox qəribə aparırdı. Deyirdi ki, güya bizim aramızda nəsə var. Güya axşamlar biz konsertə, kinoya gedirik. Nə? On ildir ki, psixoloq işləyirəm. Peşə fəaliyyətimdə ilk dəfədir ki, sizin kimi cütlüyə rast gəlirəm. Deyirəm, gələk sən də bu kamranla gedərdin, ə? Hirsi başla çıxdı, getdi, Allah bilə harı deyəcək. Adama qulaq asır ki, bu. Elə öz bildiyin. Görmədən sən bunun bayaq yekəbaş danışmanı? Yekəbaşdı, yekəbaşdı. Gör, sağ ol, neçə ol. Allah, bu qız harada qaldı? Ha, birdən başına nəsə bir iş gələr, ə? Az Allah bilir kimin xarabasında, kimin qapısındadır avara. İyi. Leylanın qohumluları, zatları bunu qaçırdar. Başını oynaçarlar, bunu sonra biz neyəyərik? Ay Allah, harada idi məndə o bəxt? Ana, yaxşı da, bəs də. Məndə, sən axmaq-axmaq danışma. Leylanın qohumlar... Minnə fikir gərdə ağlıma. Deyirəm, Kamranı biraz gözləyək. Əgər tapıb gətirməsə, çox uzatmayaq məsələ. Gedim, mən polisə xəbər verin. Yaxşıdır valla. Kül başvay cənnət, gör nə günlərə qalmışsan iyi. Nə oldu ana? Gəlinivi polis hansısa yuvadan tapıb gətirib verəcək ki, gələ, götür! Ay ana, bəsdir sən Allah, sən niyə belə danışırsan ki? Ana, bunu polisə xəbər vermək lazım da, polis tapmalı da bunu. Nəyə gedək, qonşulara xəbər verək, gedək Solmaza xəbər verək. Yox, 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 Solmaz adını çəkməyin. Solmaz bu məsələni bildi, Vespaki bildi. Bir dənə Solmaz bilməsin, kim bilir, bilsin. Sən yat burada, mən düşüm aşağıda qonaq otağında, divanda yatarım.
Yat yat, gecən xeyir. Siz narahat olmayın. Mən gedib divanda ben yataram. Siz öz yerinizdə yatın. Gecən xeyirə. Şu gör saat neçədir, get yat. Yatarım. De. Sən neynsən, burada yatırsan? Anası qutardı, indi balası başladı suallar verməyə. Bugün gölüm divanda yatmaq istəyir, icazə verirsə? No, nə etməkdir, əlbəttə icazə verir. Burada, burada dilləri dağdan gəlb, bağda kim qovmaq belə olmuş. Ay, son. Get yat. Harada vurmuşsan maşından? Bilmirəm, qaranlıq idi, görmədim. Abi, bəs nəyə niyəcəyik indi biz? Polis bilsə səni tutub səhər salacaq. Bilmirəm, nəyə niyəcəyik, mən köməklə. Buran haradır? Siz kimsiniz? Qorxma, bizdən sənə zərər gəlməz. Kimsiz siz? Xanım, yolda huşunuzu itirmişdiniz. Sizi bura biz gətirdik. Polisə zəng edin, mən ailəmin yanına getmək istəyirəm. Yox, yox, ehtiyac yoxdur polisə. Siz biraz dincəlin, biz sizi evinizə aparacaq. Cəhənnəmə ged. Mən nə bilim hara gedərsən. Dur, dağa da var. Yine işmişlər. Nə eləmişəm bax, Aysu mən. Qapından çıxdı, necə sən? Nə edəcəksən bunlar? Nə susqudur? Nə olub? Bu, bu ifritə, bu iyi vermiş. Babamı qızışdırıb döndərib mənim üstümə. Tırxalayıb. O da cındı mənim üstümə davıl dalaş saldı. Ha, bu nə görə? Aa, sən evə gəldiyin iki gündür dava qırğın sarsan, hə evə? Mənə bax. Sənə əlim ayağım dəyməmiş. Yığına zirzibilin varsa cəhənnəm ol burdan xarabam, eşitdin məni? Valla, mən heç nə eləməmişəm. Mənim heç nədən xəbərim yoxdur. Mənə bax, yazıq sifəti almaya mənim üçün. Eşitirsən, nə qədər sənin saçından tutub pola çırpmamışam, cəhənnəm ol burdan, tez elə. Afiris, sənin kimi nəbilsən nə qədər küçələrdə? Dur, canım oldu, dur, canım oldu. Əlində qalacaqsan, dur, dur. Tez elə. Bu cəhənnəm o burda. Sən nə deyirsən? Bunun canını bir səndən. Qalx ayağa tez elə. Hayasız. Sən də sakitləş özümə gəlindi. Babon eşidib səsə gələcək. Mən burada qalmaq istəmirəm. Olmaz. Mən getmək istəyirəm. Mən burada qalmaq istəmirəm. Yanlışsan, nə olur baxı? Nə olar, nə olar, xahiş edirəm, icazə verin, çıxıb gedin, mən burada qalmaq istəmirəm. Yaxşı ağlama, nə olur, de görüm. Danış, mən səni heç yerə buraxa bilmərəm. Nə olur? Olar eləyim. Yemin! İndiyə qədər
necə pasiyentlərim olub, nə qədər xəstələrə görmüşəm. İnşallah bir gün kofi içərik, bu barədə səndən ətraflı danışarıq. Maraqlıdır. Kiməsə kömək eləmək, kimsə dərdinə çarə tapmaq. Möhtəşəmsizdir. Biz həkimlər bu saradan bəxtəvər adam olur. Elədir, hamının halına yanırıq. Bircə özümüzdən başqa. Elə danışın, elə bil. Bütün dünyanın yükü sənin çiynindədir. Elə dünya boyda bir yükdür. Nə olub ki, nəsə olub? Övladım var. Qalsaydı, bu yaxınlarda dünyaya gələcəkdi. Bağışda. Deyəsən, sualım yerində olmadı. Yox, boş ver. Qismət. Qismət bəzən uğursuzluqlarımızı ört-basdır eləmək üçün dediyimiz təsəllidir. Hər halda bu uğursuzluq məndən asılı deyil. Darıxma Sevda. Hələ sənin qarşıda xeyli zamanın var. Bəlkə də. Sevda, istədiyin vaxt dərdini, sənin rahat edən problemləri mənlə bölüşə bilərsən. Bir psixolog kimi yox, təzə tanış olmuş dostlar kimi sənə əlindən gələn köməkliyi eləməyə hazıram. Çox sağ olun, Rav. Axı danışdıq. Sizsiz. Yaxşı. Çox sağ olun. Mama, sənə deyirəm. Ya o bu evdə qalacaq, ya mən. Mən bu ilə bir evdə qalan deyirəm. Ay qızım, başıma dönərəm. Biraz sakit ol da, bir özümü ələ al da. Onlar. Biraz dayan görək nə olur da, başımıza nə gəlir. Ay qız, səbrin olsun da. Kim bu qızı ayaq qaldırıb? Kim onu bu kökə salıb, ə? Nə kökə salmışıq ki? Gələndə elə bu kökdəydi də. Pay atanla, nə yaman şirin olub bu qız belə? Sən cırıbsan onun üzünə. Mən eləmişəm, əcəb eləmişəm. Ağzın payını bilmədi, mən də cavabını verdim ona. Tez olun, özür istəyin qızdan. Heç vaxtı. Sənə deyirəm, özür istə çiçəkdən. Belə çiçək olar. Zibilliyin qırağında bütün çiçək olur. Axırıcı dəfə deyirəm, özür istə qızdan. Ayata, qurban olum sənə. Sən indi bir küçədə qalmışdan ötürü öz ailəvi niyə ayaq altına atırsan axı? Dediyiz, sözlərə görə özür istəyin qızdan axırıcı dəfə deyirəm. Mən heç vaxtı belələrindən özür istəmərəm. Sakit ol, qurban olaram. Qalmaram, mən bir də bu. Yaxşı qızım, sakit ol. Birazdan səhər açılacaq. Nə bu oğlandan xəbər var, nə Rəanadan xəbər var. Tutub eləyərlərə Kamranı, qorxuram ona görə. Oğlunuz? Hə də, həkin. Dur buradan, dur. Çıx cəhənnəmə, dur.